Bir məsələ var idi, dəziz tamaşaçılar. Roma papası Papa Fransisk bu yaxınlarda Amerikanın Amerika Məqəzin nəşrinə bir müsahibə vermişdi və müsahibəsində o Rusiya ilə Ukrayna arasındakı münaqişəni şərh eləyərək elə Çeçenləri və Buryatları müharibə zonasında Rusiya qoşunlarının ən qəddar hissəsi adlandırdı. Kadrov da Roma papasının məhz bu çıxışına belə cavab verdi. Deyir, bəli, biz vətənimizi, dinimizi, xalqımızı qeyrətlə qoruyuruq. Biz düşməni təslim olmağa, vətəndaşlarımızı isə öz müdafiəsinə qalxmağa çağırırıq. Bu qəddarlıqdır. Döyüşçülərimiz sıralarında bir nəfər də olsun sərxoş, narkoman yoxdur, hamı dindardır və döyüşçülərin hər biri bilir ki, müharibədə şərəf, liyaqət və hətta düşmənə də hörməti unutmaq olmaz, deyir Qadrov. Bax belə, yəni burada dini qorumağın nə adı var, mən də bilmirəm. Dini nəyə görə əsas gətirib, mən də bilmirəm. Amma belə bir açıqlama da var ki, biz dinimizi qoruyuruq.